Ərazidə olan ceyran populyasiyasına ilkin baxış keçirildi durum çəkilişləri vasitəsilə. Əsas sayğı prosesi isə sentyabr-oktyabr aylarına planlaşdırılıb ki, artıq ceyran qruplarının birləşməsindən sonra biz belə deyək, dəqiq sayları müəyyən edə biləcəyik. İlkin baxışdan ilkin təəssürat belə mütəxəssislər tərəfindən də belə qiymətləndirildi ki, hal-hazırda populyasiya ilə bağlı artım müşahidə olunur. Dəqiq sayıları isə hələ biz sayğıdan sonra bildiriləcəyik. O ki qaldı ümumiyyətlə heyvan populyasiyası üçün, ceyran populyasiyası üçün burada vəhşi heyvanların təsiri məsələsinə. Burada bildiyiniz kimi ekosistemin eyni tərkib hissələridir və burada balans təbiət tərəfindən özü tənzimlənir. Amma heyvanlara da mütəmadi baxış nəticəsində hər hansı bir xəstəliyin müşahidə olunmadığı nəzərinizə çatdırmaq istəyirəm. Ekosistem sağlam olmaq üçün orada yırtıcılar olmalıdır. Yırtıcılardan da hal-hazırda bu ərazidə ən iri yırtıcı canavardır. Yəni müəyyən qədər, müəyyən sayda canavarın olması burada normaldır. Canavar və bütün digər yırtıcılar həmin o şikar növlərin populyasiyalarını sağlam saxlayır. Onlar onların xəstələrini qovub tuturlar, deməli yaralılarını, qocalarını qovub tutub, deməli yeyirlər və bununla da populyasiya sağlam qalır. Orada sağlam fərdlər deməli yaşayıb qalırlar və onlardan törənən növbəti nəsil də sağlam olur. Yəni sağlam heyvanlardan sağlam nəsil törəyir növbəti. Ona görə burada yəni heyvanların, yırtıcıların artıq olması haqqında bir söz demək bu düzgün deyil. Ceyranın sayının artması üçün onun yem bazası. Yem bazasının da ilkin olaraq mühafizəsi təmin olunmalıdır və mühafizə təmin olunduqca təbiət özünü bərpa edərək hal-hazırda yarım səhra üçün ən bol yem bazası gedərdən də müşahidə etdik. İndi isti havalar olmağına baxmayaraq, yəni əsasən ot kütləsinin çoxusu yaz vaxtına və payız vaxtına yağıntılar vaxtı olur. Amma indi hal-hazırdakı da gördüyünüz hər bir ot, şoran otu olsun, ceyran otu olsun, bütün efemerlər olsun, bunların hamısına hal-hazırda qidalanır ceyran. Su mənbəyi hal-hazırda yay dövrü olmağına baxmayaraq, kanallarda və digər biz düzəltdiyimiz yerlərdə su mənbələri də var. Otu da müşahidə etdiyiniz kimi ot mənbəyi də çoxdur və bu ceyranların bala artımına və yaxud da ki, gələcək nəslin çoxalmasına çox bir böyük müsbət təsir göstərir.